Salam əziz şagirdlər, növbəti dərsimizə başlayırıq. Bugünkü dərsimizin mövzusu müasir proqramlaşdırma dilləridir. Biz proqramlaşdırma dillərindən danışırıq. Görəsən proqram nədir? Baxaq. Proqram proqramlaşma dilinin köməyi ilə yazılmış bir alqoritmdir. Yadınızdadırsa biz alqoritmləri keçmişdik. Alqoritmin növlərindən danışmışdıq və qeyd etmişdik ki, alqoritmi qurmaq təkcə işin yarısıdır. Sonra isə onu müəyyən bir proqramlaşdırma dilində yazıb kompüterdə icra etmək lazımdır. Bugün biz artıq o dillərdən biri ilə tanış olacağıq. Gəlin sadə bir tapşırığa baxaq. Biz burada gördüyümüz əmr print əmridir. İngiliscə bunun tərcüməsi yazmaq, ekranda yazmaq deməkdir. Burada isə gördüyünüz kimi alqoritmində verilib. Göründüyü kimi burada ancaq əmrlər ardıcıllığıdır. Deməli, bu sadə bir xətti alqoritmdir. Və o alqoritmin proqram dilində yazılışı isə belədir. Diqqət yetirək, print sözü mötərizə və içərisində uşaqlar böyüklərə iki dırnaq arasında üç şeyi öyrədə bilərlər dırnaq arasında və s. Bunları mən tam axıra qədər sadalamayacağım. Bu o deməkdir ki, bu proqramın nəticəsi ekranda yazılmış bu cümlələri əks etdirəcək. Yaxşı, biz belə bir sual. Alqoritmin blok sxemi ilə proqram arasındakı fərq nədir? Bayaq da gördünüz. Alqoritm müəyyən ardıcılıqda olan konkret addımlar toplusudur və bu addımlar yerinə yetirildikdə biz qarşıya qoyulmuş məqsədə nail olacağıq. Alqoritmin blok sxemi müxtəlif formalı bloklar vasitəsilə göstərilir. Proqram isə proqramlaşdırma dilinin köməyi ilə yazılmış bir alqoritmdir. Gəlin baxaq. Yəqin ki, bu sizə tanışdır. Yadınızdadırsa, biz keçən dərslərdə bunlardan istifadə edirdik. Bu da proqramdır. Sadəcə biz bunu bloklar vasitəsilə göstərirdik. Biz bunu klaviaturadan yığmırıq əmrlərini. Biz bu deməli, bloklar vasitəsilə bir çox proqramları tərtib etdik və icra edə bildik. İndi isə hansı proqramlaşdırma dilini öyrənəcəyik, onu müzakirə edək. Bəs proqramlaşdırma dili nədir? Baxaq, loqolardan bəziləri tanışdır. Proqramlaşdırma dili proqramların yazılması üçün xüsusi proqramdır. Və bu gördüyünüz loqolarda onların işarələridir. Yəni, onu gördükdə artıq bilirik ki, söhbət hansı proqramlaşdırma dilindən gedir. Bugünkü dərsimizdə biz, uşaqlar, müasir proqramlaşma dillərinə nəzər salacaq. Python proqramlaşma dilinin üstünlüklərini nəzər salacaq. Həmçinin IDScope-də nə olduğunu və platformada onunla iş qaydasını nəzərdən keçirəcək. Baxaq, nə üçün proqramlaşma dilləri bu qədər çoxdur. Bayaq biz şəkillərini gördük. Bütün proqramları bəyən bir dildə yazmaq olmazmı? Nəzər salaq. Deməli, belə çıxır ki, proqramlar çox olduğu üçün, deməli, onların məqsədləri də çoxdur. Deməli, hər məqsəd üçün, hər iş üçün uyğun bir proqramlaşdırma dili seçmək lazımdır. Bir neçəsini gəlin nəzərdən keçirək. Java belə oxunur. İstənilən qurğuda istər masaüstü kompüterdə, istərsə də smartfonlarda işləyə bilən tətbiqi yazmaq üçün bir proqram dilidir. C++ deyilir. Kompüterin yaddaşına qənaət etməklə işləyə bilir. Bu da böyük həcmli məlumatların iş zamanı, deməli, çox vacib olan bir məqamdır ki, proqramın iş icrası böyük həcmlə yaddaş tələb etmir və bu işin icrası asanlaşır. Bütün axtarış sistemləri Yandex, Google və s. bu dildə yazılıb. JavaScript qəribə olsa da Java ilə heç bir aidiyyatı yoxdur. Saytları interaktiv etməyə imkan verir. Açılan pəncərlər, düymələr, sorğular və s. mini oyunlar, deməli, bu JavaScript-də yazıla bilir. PHP şəxsi web saytların hazırlanması üçün universal bir alət kimi yaradılmışdır. Bugünkü dərsimizdə biz Python-la tanış olacaq. Bəs görəsən, niyə Python? Nə üçün biz Python dilini seçirik? Gəlin nəzər salaq. O müasirdir. Peşəkar mühitdə çox məşhurdur. Ondan, deməli, fərdi kompüterlər üçün oyunlar
tədbirlər yazılır və bu dilin əmrləri maksimal dərəcədə ingilis dilinə yaxındır. Həmçinin onun öyrənilməsi çox sadədir və asandır. Burada sizə Python'da yazılmış bəzi proqramların loqoları göstərilir. Güman edirəm ki, siz bunların çoxu ilə tanışsınız. Yaxşı, biz dedik ki, proqramlaşdırma dilində proqram yazacaq. Görəsən, bəs bu kodu biz harada yazacaq? Bildiyimiz Microsoft'da yaza bilərikmi görəsən? Baxaq. Fikir verin, Word'də yaza bilərik, amma bu heç də bizim istədiyimiz proqram olmayacaq. Deməli, proqramların yazılması üçün ID xüsusi tərtibat mühitləri istifadə olunur. Onu da qeyd edeyim ki, deməli, bizim platformamızda biz şagirdlərin istifadəsi üçün çox rahat bir mühit yaradılıb və açılan səhifədə siz birazdan göstərəcəm, görəcəksiniz ki, proqramın kodunu yazmaq üçün xüsusi sahə vardır və o sahədə proqram yazılarkən şagirdlərin diqqətini cəlb etmək üçün komandalar bir rəngdə olur, səhv olarkən həmin komandalarda o səhvlərin yeri göstərilir, rənglənilir və s. Deməli, öyrənilməsi üçün çox rahat bir mühit yaradılıb. Skype Python'da proqramların yazılması məqsədilik xüsusi olaraq alqoritmikada hazırlanmış tərtibat mühidi və ya peşəkar proqramçıların adlandırdığı kimi ID-dir. ID, deməli, inteqrallanmış tərtibat mühiti adlanır. Deməli, bayaq qeyd etdim, kodun yazılışındakı səhvlər barədə məlumat verilir. Məhz harada hansı səhv olduğu göstərilir. Kodda rahat istiqamətlənməyiniz üçün onu fərqli rənglərlə rəngləyir. Sonra yazdığınız kodu birbaşa, kompüterin başa düşdüyü dildə proqrama çevirir. Gəlin biz interfeysin görüntüsünü nəzərdən keçirək. Baxın, deməli siz platformada açanda qarşınıza belə bir görüntülər çıxacaq və biz gəlin onu araşdıraq. Bu zolaq, alətlər zolağıdır və burada xüsusi işarələr var. O işarələrlə bir-bir tanış olaq. Gördüyünüz bu sahə proqramın kodunu yazmaq üçün bir sahədir. Proqramı işə salmaq üçün olan deməli düymədir. Hal-hazırda bu proqram öz icrasını yerinə yetirib, diqqətlə baxsaq, print hello world sözü dırnaq arasında yazılıb, nə varsa o da dırnaqdan olan informasiya ekrana çıxır. Mən şagirdəm, o da ekrana çıxıb. Deməli, bu hissə proqramın kodu üçündür. Bu isə proqramı nəticəsi üçündür. Gəlin bir daha da araşdıraq. Bu ox işarəsi yenidən başlamaq, yəni biz nəyisə yazdıq, müəyyən səhvlər oldu, o səhvləri araşdırmaq üçün, yenidən yazmaq üçün bu düyməni bastıqda ilkin vəziyyətə qayıdılır, yəni yazdığınız hər bir şey silinir. Bu tənzimləməni qoşmaq üçündür. Kodu yadda saxlamaq, artıq laboratoriyanızda yazdığınız proqram yadda saxlanılır, proqrama ad vermək lazımdır. Rəng sxemi, ekran qara rəng olur, ekrandakı yazılar ağ rəngə çevrilir. Kod pəncərəsini böyütmək üçündür. Bir daha baxın, bu pəncərə görürsünüzmü, yarıya qədərdir. Bu düyməni bastıqda bu pəncərə bütövlükdə açılmış olur. İndi onu bir daha göstərəcəm. Bayaq qeyd elədim, proqramı işə salmaq üçündür. Yəni, proqramda nə yazılıbsa, həmin əmrlər icra olunur. Bu isə addım-addım idarə etmək üçündür. Nə üçün bunu istifadə edirik? Bəzi proqramın icrası zamanı hansısa bir səhv olur, o səhvi araşdırmaq istəyirsiniz. Onu da addım-addım ondan istifadə edə bilərsiniz. Proqramı dayandırmaq, bəzən olur ki, görürsünüz ki, proqramda nəsə bir səhv var, o icrasını düzgün etmir. Ona görə siz deməli, özünüz proqramı dayandıra bilirsiniz. Bir də nəticə pəncərəsində böyütmək. Eyni bu deməli, düymə ilə eynidir. Onda da bu hissə, deməli, bütöv ekran boyu açılır. Deməli, bütün düymələrlə biz proqram işlədikcə tanış olacaq. İndi ilk tanışlıq idi. Ola bilsin ki, bütün düymələrin təyinatı sizə aydın olmadı, bəlkə də yadda da qalmadı. Amma bunlar hamısı icra olunduqca, proqram işlədikcə yadda qalacaq.
Burada əsas məsələ proqramı yazarkən sintaksis yadda saxlamaq lazımdır. Nədir sintaksis? Deməli, kodun müəyyən bir dildə yazılışı qaydasıdır. Adi bir Azərbaycan dilində olsun, Rus dilində olsun, bizim sözlərimizin yazılış qaydaları var. Misal üçün, Moskva sözünü biz yazarkən o ilə yazırıq, yoxsa a ilə yazırıq. Bax, bu bunun sintaksidir. Həmin şey, deməli, proqramlaşdırma dillərində də mütləq qorunmalıdır. Əgər proqramlaşdırma dilinin kodu sintaksis uyğun olmursa, bu zaman proqramın icrası dayandırılır və səhv olan məqamı ekranda göstərilir. Sintaksisdə bir də nə də aid ola bilər? Sətrin əvvəlində boşluqların və soldan boşluqların olması da səhv kimi nəzərə alınır. Çünki boşluqlar lazımi məqamda istifadə oluna bilər. Biz bu barədə sonra danışacağıq. Baxaq. Nümunə, bayaq dediyimə nümunə. Baxın. Burada heç bir boşluq yoxdur. Yəni bir probel var. Print əmr 5 üstə gələk 6. Bu doğru yazılışdır, amma bu yazılış isə, fikir verirsinizmi, burada bir xətt işarəsi görünür. Bu onu göstərir ki, biz deməli, əmri yazmamışdan öncə müəyyən qədər məsafə buraxmışıq. Bu o deməkdir ki, artıq bu səhvdir. Bu proqramın doğru yazılışıdır, bu isə səhv yazılışıdır. Fikir verirsinizmi, bu zaman sizə deməli, harada səhv olursa, o yeri sizə göstərir. İndi isə gəlin platformada bəzi tapşırıqları yerinə yetirək. Beləliklə, şagirdlər, biz platformada ilk tapşırığımızı nəzərdən keçirək. Birinci tapşırığımız alqoritm, alqoritmin blok sxemi və proqramın nə ilə fərqləndiyini necə yada saxlamışıq, onu baxaq. Görək, biz fərqi bilirikmi? Deməli, təbii dil. Bəli, bu təbii dildə yazılıb. Blok sxem və proqram. Deməli, biz fərqi nədə gördük? Təbii dildə təbii ki, bizim başa düşdüyümüz dildə yazılıb. Blok sxem müəyyən bloklar vasitəsilə göstərilir. Proqram isə indi tanış olduğumuz iki əmri görürük. O əmrlə yazılıb. Keçək növbəti tapşırığımıza. Python dilinin üstün cəhətləri ilə bağlı olan bir sualdır. Deməli, biz bu il Python proqramlaşma dilini öyrənməyə başlayırıq. Onun üstün cəhətlərini qeyd edin. Burada belə bir cavablar var. Öyrənilməsi çox çətin olan bir dildir. Xeyr, biz bayaq onu qeyd etdik ki, asandır öyrənmək. O, müasir və peşəkar mühitdə inanılmaz dərəcədə məşhurdur. Bayaq biz bunu qeyd etdik. Bu əmrlər ingilis dilinə olan nitqə maksimal dərəcədə yaxın olduğu bir dildir, onu bayaq qeyd etdik. Onda fərdi kompüterlər üçün oyunlar, tətbiqlər və s. yazmaq mümkündür. Bu cavab da uyğun gəlir. Gəlin, yoxlayaq. Doğrudur. Keçək növbəti tapşırığımıza. Skype platformada necə görsənir? Bu tapşırıq çox sadə bir tapşırıqdır. Bayaqları biz dərsin izahı zamanı onları göstərmişdik. Deməli, siz bir-bir bu uyğun yazıları uyğun olaraq göstərilən yerlərə qoymalısınız. Misal üçün, icra edilmiş proqramın nəticəsi. Yadda saxlayın. Buradadır. Proqramı işə salın. Budur. Fikir verirsiniz, deməli, rəng sizə artıq bir ipucudur. Yaşıl rəng yazıdır, ox da yaşıl rəngdədir. Qırmızı proqramı dayandırın. Bu bir ipucudur sizin üçün. Əvvəldən başlayın. Mühitin rəng sxemi. Pəncərənin bütün ekran boyunca böyütmək. Və kodun yazılması da. Gəlin, yoxlayaq. Təbii ki, doğrudur. Və növbəti bir tapşırıq. Gəlin, ilk proqramımızı yazaq. Bu tapşırığı icra edərkən, mən bayaq dərsdə izah elədiyim bəzi məqamları əyani olaraq platformada sizə göstərmək istəyirəm. Bu tapşırığın məğzi sintaksisi yoxlayın. Yəni, yazarkən diqqətli olun. Gördüyünüz kimi,
Bu hissədə biz artıq proqram yazmalıyıq. Print. Gördünüz ki, biz bu hissədə yazarkən artıq komandanı düz yazdığımız üçün o göy rəngə çevrilib. Mən biraz ekranı böyüttüm ki, siz daha rahat görəsiniz. Nə tələb olunur? 5 üstə gələk 6. Deməli, bu ifadənin nəticəsi ekranda görükəcək. Proqramı icra edək. 11. Beləliklə, əziz şagirdlər, biz dərsin sonuna çatdıq. Bugünkü dərsimizdə biz nələr öyrəndik? Müasir proqramlaşma dillərini nəzər saldıq. Python proqramlaşma dilinin üstünlüklərini nəzər saldıq. Həmçinin biz platformada ID və Skype nə olduğunu və onunla iş qaydası ilə tanış olduq və bir də platformada bir neçə tapışıqlarımızı yerinə yetirdik. Sonda, əziz şagirdlər, sizə tövsiyə olunan bu qaydalara əməl etməyi unutmayın. Sağlam olun, sağ olun, gələn dərs görüşənədək.